Herkese salam. Bugün sizlere iris tortunun reseptini təqdim edəcəm. Qaba 5 ədəd yumurta və 1 tutam duzu alaraq mikserlə çalırıq. 150 qram şəkər tozunu 2 dəfə də əlavə edərək çalmağa davam edirik. Yumurta tam ağardıqdan sonra 3 yemək qaşığı bal əlavə edərək qarışana qədər çalırıq. Ələyə 200 qram unun yarısını, yarım çay qaşığı soda, bir paket qabartma tozu, bir paket vanil və 3 yemək qaşığı kakaonu alaraq əliyirik. Çalmağa başlayırıq. Daha sonra unun qalan hissəsini də əliyərək əlavə edirik. Son dəfə mikserlə çalaraq xəmiri tamamlayırıq. Xəmirin yarısını yağlı kağız sərilmiş soba listinə boşaldırıq. Hər tərəfə eyni olacaq şəkildə yayırıq. 180 dərəcədə 10 dəqiqə bişiririk. Xəmirin yarısını da soba listinə əlavə edərək eyni qaydada bişiririk. Kənarlarını kəsərək düzləşdiririk. Ortadan bölürük. Kremi üçün 200 qram otaq temperaturunda olan yağı mikserlə çalırıq. Yağ ağardıqdan sonra bir banka bişmiş qatlaşdırılmış süd əlavə edirik. Bir yemək qaşığı kakao əlavə edib çalmağa davam edirik. Tortumuzu yığıraq. Artıq qalan krem bu qədərdir. Kənarlarından çıxan hissəni ovuntu halına gətirərək tortu bəzəmək üçün istifadə edirik.
üzərinə şokolad sosu gəzdirərək tortumuzu tamamlayırıq. Minimum 3 saat soyuducuda saxlayırıq. Hazırlayacaq olanlara əvvəlcədən nuş olsun. Kanalıma abunə olmağı, videonu bəyənməyi və rəy yazmağı unutmayın. Hələlik!